bugün Feyzullah Seyidovun həbs qəti imkan tədbirinin dəyişdirilməsi ilə bağlı şikayətinə baxıldı. Cəmiyyətdə azacıq da olsa ümid var idi ki, onun çox ağır xəstə olduğunu nəzərə alaraq, nəhayət hakimiyyət Mir Feyzullah bəyə münasibətdə yol verdiyi səhvi düzəldər və bugün heç olmasa səhhətini nəzərə alaraq onun haqqında həbs qəti imkan tədbirini dəyişər. Çox təəssüf ki, bu baş vermədi. Bugün apellyasiya məhkəməsi də Xalq Cəbhəsi partiyasının veteran funksioneri Mir Feyzullah bəylə bağlı həbs qəti imkan tədbirini olduğu kimi saxladı. Mir Feyzullah bəy heç bir cinayət törətməyib. Ona qarşı irəli sürülmüş külli miqdarda narkotika satışı ilə bağlı ittiham tamamilə quramadır. Mir Feyzullah bəy vaxtı ilə polis orqanlarında, daxili işlər orqanlarında zabit kimi xidmət edib. Əgər Mir Feyzullah bəy üçün pul qazanmaq hər şeydən üstün olsaydı, dəyərlərindən üstün olsaydı, daha narkotikaya niyə qurşanırdı ki, elə polis mayoru kimi, başqaları kimi rüşvət alıb pul qazanardı. Mir Feyzullah bəy az sayılı o insanlardandır ki, könüllü şəkildə daxili işlər orqanlarındakı vəzifəsindən imtina eləyib, müxalifətə keçib, Xalq Cəbhəsinin sıralarında mübarizə aparıb. Bugün daxili işlər orqanları Mir Feyzullah bəyə qarşı bu qurama ittihamı irəli sürməklə əslində özlərini gözdən salmış olurlar. Baxın, istənilən vətəndaş düşünəcək, məyər Mir Feyzullah bəy üçün paqonla pul qazanmaq narkotikadan da pis şey sayılırmış ki, o imtina eləyib polis sabitliyindən sonra gedib narkotika satmaqla məşğul olub. Bunu hər kəs düşünməzmi? Bu qurama ittihamı irəli sürənlər bu barədə düşünsünlər. Onlar özlərini rüsva eləyirlər bu ittihamı irəli sürməklə. Mir Feyzullah bəy əqidə adamıdır. Bir neçə ay bundan qabaq daxili işlər orqanlarında baş verənləri Facebook səhifələrinin birində Sancaq Production-da canlı yayımda bütün ölkə boyu ifşa eləyib. Və ondan sonra o hədələnib ki, narkotika ilə şərlənəcək. Bu gündə artıq görürük ki, bu hədə dövlət səviyyəsində həyata keçirilir. Güya bu şəkildə daxili işlər orqanları öz mundirini qoruyur. Güya ki, onları ifşa eləyib canlı yayımda indi adamı həbs edirlər. Amma bu necə özünü qorumadı axı? Bütün indi dünya, bütün Azərbaycan xalqı görür ki, sizin heç bir qırmızı xəttiniz yoxdur. Heç bir ədalət hissiniz yoxdur, heç bir insaf hissiniz yoxdur. Həftədə 3 dəfə dializ aparatı vasitəsilə qanı təmizlənməsə, yaşaya bilməyəcək qədər bir xəstə olan insanı qisasçılıq zəminində, güya başqalarında da qorxu yaratmaq məqsədi ilə həbs eləmək, onu ölümə təhkim eləmək, insansızlıqdır, insani əməl deyil, qeyri-insanidir bu əməl və insanların hər birində nifrət yaradır belə hərəkət. Hər şeyin bir həddi olmalıdır. Nə olsun ki, əlinizdə hakimiyyət var, nə olsun ki, bugün hələ xalqdan haqq elədiyiniz təpkini görmürsünüz. Bir gün görəcəksiniz əlbəttə, bir gün bunların hamısının hesabı ödəniləcək. Mir Feyzullah bəyin həbsdə saxlanmasının heç bir rasional əsası da yoxdur. Məqsəd nə idi? Əgər adamları qorxutmaqdırsa, alınmadı. Yüzlərlə, minlərlə Xalq Cəbhəsinin fəalı məni də tut deyir. Hansı ölkədə deyir bunu? 160 siyasi məhbus olan ölkədə deyir. Yəni bu zarafat deyil, tuturlar da doğrudan da adamları. Amma yüzlərlə, minlərlə insan məni də tut deyir. Heç kim qorxmur, qorxmayacağıq da. Onsuz da bilirik ki, bu qədər qəddarlaşmağınız hamısı sonun yaxınlaşmağını hiss etməyinizdən irəli gəlir. Bəli, son yaxınlaşan zaman bütün rejimlər belə qəddar qeyri-insan olurlar. Amma kimə fayda verib bu qəddarlıq ki, sizə fayda versin? Bəlkə də Azərbaycan cəmiyyətinin içində hansısa 3-5 nəfərin ümidi var idi hələ ki, sizlərin düzələcəyinə. Bəlkə də sizə 3-5 nəfərin rəğbəti var idi. Amma bu qeyri-insani əməlinizlə, bu ölüm yatağında olan insanı həbsdə saxlamaqla siz hər kəsin nifrətini qazanırsınız. Ona görə də mən bir daha Azərbaycan iqtidarına müraciət edirəm. Dayanın, bu səhv hərəkətdən imtina eləyin. Onsuz da bir faydası yoxdur. Amma sakın bizim bir əqidədaşımız həbsxanada ölməsin. Tam məsuliyyətlə bəyan edirəm. Bunun bədəli çox ağır olar. Azərbaycan hakimiyyətini təmsil edən insanlar məsuliyyət hissini sona qədər itirməsinlər. Bizim ölüm yatağında olan dostlarımızı ilk növbədə Mir Feyzullah bəyi və Elnur Fərəcovu xərçəng xəstəsini
biz sağ-salamat oradan istəyirik. Əgər onlar həbsdə vəfat etmiş olsalar, onlar dünyasını dəyişmiş olsalar, onların ölümünə görə məsuliyyət şəxsən İlham Əliyevin üzərində qalacaq. Və tam məsuliyyətlə bəyan edirəm ki, minlərlə cəbhəçi ömürlərinin sonuna qədər o məsuliyyətin həyata keçirilməsi üçün əlindən gələn hər şeyi eləyəcək. Ona görə də dayanın, insanları diri gözlü, gözümüzün qabağında öldürməyin. Bu birbaşa insan həyatına qəsd eləmək deməkdir. Biz öz dostlarımıza azadlıq tələb edirik. Allah razı olsun.